Artıq gecənin son zərrəsi üzümüzə açılan bənzərsiz səhərin günəşinin şüalarında əridi və biz xoş ovqatlı proqramımızı şənbə səhərində davam edirik. Təşəkkür edirik ki, bu səhər bizimləsiniz. Əslində, nikbin əhval ruhiyyədə olmaq bizim əsasımız var. Ölkəmiz anba-an, günbə-gün inkişaf edir və nə yaxşı ki, bütün bu inkişafın irəliləyişini biz şahidik. Bizimlə yanaşı bütün dünya ictimaiyyəti. Təsadüfən bu haqda söhbət açmadıq, çünki böyük tədbirlər, festivallar, idman yarışları bizim paytaxtımızda, Azərbaycanımızda gerçəkləşir ki, bu yaxınlarda onlardan daha birisi, 55-cisi gerçəkləşəcək. 55-ci Dünya Boks Konvensiyasının 55-ci görüşü bizim paytaxtda reallaşacaq. Bu da təsadüfü deyil. Şübhəsiz, boks idmanına olan həvəs istər peşəkar səviyyədə, istər professional səviyyədə çox böyük bir geniş miqyasda öz ənənəsini götürür. Elə 2000-ci ildə Sidney Olimpiadasında yadıma gəlir boks üzrə bizim ilk Vüqar Ələkbərov, bizim boksçumuz, idmançımız bürünc medal qazanmışdı. Gözəl bir qələbə ilə qayıtmışdı ölkəmizə. Sonralar artıq boks sahəsində göstərilən bir çox peşəkarların ənənəsi. Bunu deməyə əsas verir ki, bu sahədə də dəri əlcək sahibləri bizim paytaxtımızda yığışmaq üçün bir əsas var. Odur ki, xoş gəlib səfa gətirirlər, biz də layiqincə bunun öhdəsindən gələcəyik. Ancaq bəzi işlər var ki, hələ hazırlıq mərhələsindədir. Yəni, hələ də start verilməyib, hələ başlamayıb. Biz baş verəcək bu 4 gün ərzində bütün bu məlumatları bir qonağımız var ki, ondan almağa çalışacaq. İlk olaraq bu mövzu ətrafında onunla söhbət edəcəyik, bəli. Bizim tamaşaçılar da onu yaxşı tanıyır. Gənclər və İdman Nazirliyinin mətbuat xidmətinin rəhbəri Səmayə Məmmədova. Xoş gəlmişsiniz. Sabahınız xeyir olsun. Birlik çox gərgin qrafikiniz var, amma buna baxmayaraq siz dəvətimizi qəbul edib gəlmişsiniz. Xoş gəlmişsiniz. Elə ilk olaraq istərdik bu haqda söhbət açıq. Əslində, Səmayə, bayram bayrama qarışıb. İstənilən halda biz Milli Olimpiya Komitəsinin 25 illiyini, yubileyini qeyd etdik. Və bir müddət keçməmiş artıq yeni mötəbər tədbirə biz ev sahibliyi edəcək və idman əhval ruhiyyəsi bugün bizdə çox yüksək səviyyədə desək. Emin, mən sizinlə tamamilə razıyam və dünən cənab prezidentin qəbulunda olanda və cənab prezidentin çıxışını da dinləyəndə doğrudan da bir qürur hissi duyduq. Cənab prezident ki, özü qeyd elədiyi kimi dedi, mən ömrümün 20 ilini Milli Olimpiya Komitəsinin prezidenti olaraq keçirtmişəm və o nəticələrdən danışanda, o 20 il ərzində görülən işlərdən danışanda və idmançılarımızın qazandığı uğurlar, bu ötən müddət ərzində istər medal sayının artması istər həm say baxımından, həm keyfiyyət baxımından. Yəni, doğrudan da qürur verir insana və bugün o qədər aktiv, o qədər idman sevən bir gənc nəsil yetişir ki, və dünən də cənab prezident onu dedi ki, mən çox sevinirəm ki, bizim idmançılarımız ictimaiyyətdə böyük hörmətə və nüfuza malikdirlər, xalq onları sevir və gənclər onlara bənzəməyə çalışır və doğrudan da bugün istər boksçularımıza, istər güləşçilərimizə, istər cüdoçularımıza baxıb bu idman növünə gələn nə qədər yetişməkdə olan gənc nəsil var. Boks həmişə Azərbaycanda sevilən idman növü olub və sevindirici məqamlardan da biri ondan ibarətdir ki, bildiyiniz kimi bir müddət bundan öncə Almaniyanın Hamburg şəhərində boks üzrə dünya çempionatı keçirildi və elə bizim idmançımız Məhəmməd Rəsul Məcidov 3 qat dünya çempionu oldu və bu doğrudan da çox böyük bir göstəricidir, çünki bundan öncə 3 qat dünya çempionuna malik olan 4 ölkə var idi: Rumıniya, Kuba, Bolqarıstan və Çin. Azərbaycan artıq 5-ci oldu ki, onun da 3 qat dünya çempionu var boks idmanında. Və yeni idman tarixini yenə də Azərbaycan yazdıq və doğrudan da qürur verici bir məqamdır. Bugün Olimpiya oyununda da biz gördük bunu, son Olimpiya oyunlarında da bizim boksçularımız çox gözəl bir nəticə ilə vətənə qayıtdılar və artıq yavaş-yavaş bu Avropa çempionatlarında, dünya çempionatlarında boksçularımız sözünü deyir. Ümumiyyətlə, boks çox maraqlı bir idman növüdür. Mən o idman növünü çox sevirəm. Çünki burada həm sürət var, mən ona beynin oyunu da deyirəm də. Çünki sən həm müdafiə olunursan, həm səndə burada sürət var, çox maraqlı bir taktika var, həm hücuma keçməlisən və hörmət var. O boksçuların o bir-birlərinə çox qəribə bir hörməti var doğrudan da. Ümumiyyətlə, idman özü bir böyük bir fəlsəfədir, maraqlı bir sahədir idman və bazar
onlar günü, sabahlarım artıq bir növ media nümayəndələri ilə bərabər bir kiçik bir açılış edirik. Çünki Bakıya dünyanın çox məşhur boksçuları təşrif buyurur. Səma, icazənizlə deyərdik ki, biz bugün bu açılışı edirik. Çünki ilk olaraq bugün biz bu açılışı edirik. Bəli. Evander Holyfield gəlir Bakıya, Vitali Kliçko gəlir Bakıya, Kostya Tsiu gəlir Bakıya, Arbaçakov, Golovkin, çox-çox-çoxdur. Yəni, adlarını çəkdikcə çəkmək olar, çoxu gəlir Bakıya və haradasa bir 20-dən artıq boksçu Bakıya gəlir. Bəlkə də onları bir arada görmək möcüzəvi səslənir. Doğrudan da, məsələn, doğrudan elədi. Çünki ümumiyyətlə, WBC dünyada boks üzrə, peşəkar boks üzrə ən yüksək kateqoriya verən bir qurumdur, təşkilatdır və Muhammed Əli olsun, Mike Tyson olsun və elə adlarını çəkdiyim o Golovkin olsun və yaxud da Nasim Hamid olsun, Arbaçakov olsun, bunların hamısı WBC kateqoriyası üzrə çempion titulunu qazanan idmançılar olub və var və demək ki, WBC doğrudan da dünyada çox möhtəbər bir təşkilat sayılır və peşəkar boksun atası sayılır, belə demək olarsa və belə qərara gəlindi ki, WBC-nin 55-ci boks konvensiyası Bakıda keçirilsin. 500-dən artıq qonaq gəlir və WBC-yə 164 ölkədən gələcək bu 500-dən artıq qonaq. 4 günlük bir proqram Sabah artıq mətbuat nümayəndələri üçün bir 10-dan artıq boksçunun sabah saat 5-ə qədər, axşam saat 5 radələrinə qədər artıq Bakıya təşrif buyurmuş boksçuların mətbuat konferansı olacaq və qürur verici digər bir məqam ondan ibarətdir ki, dünyanın haradasa bir 10 ölkəsindən 30-dan artıq media nümayəndəsi də Bakıya gələcək. Amerikadan, Meksikadan, Rusiyadan, Kubadan, yəni o boksu sevən və boks sahəsi üzrə doğrudan da çox peşəkar. Siz də təsdiqləyərsiniz ki, nə gözəl ki, biz yenidən Azərbaycandan bu məlumatı elə öz internet... Həqiqətən, doğrudan da çox... Geniş zolaqlı internetimiz var. Mən təsəvvürmə gətirəndə ki, 4 gün ərzində Azərbaycan həştəkləri ilə, Azərbaycan adı ilə nə qədər məlumat gedəcək. Bəli, o istər sosial media vasitəsi ilə, istər yazılı mətbuat vasitəsi ilə. Ən əsası Azərbaycan televiziyası və İdman Azərbaycan telekanalı. Həqiqətən mən çox təşəkkür edirəm, çünki artıq İdman Azərbaycan kanalı məndən bütün proqramı alıb və onlar bütün bu 4 gün ərzində baş verəcək prosesləri geniş şəkildə işıqlandırmaq istəyirlər və mən onlara, ümumiyyətlə, Azərbaycan televiziyasına böyük təşəkkürümü bildirirəm bu Dost TV kanalımıza. Və bu 4 gün ərzində həm burada artıq Mauricio Süleyman da, WBC-nin prezidenti Mauricio Süleyman Bakıya gəldi və Mauricio Süleymanla bərabər WBC-nin rəsmiləri Bakıdadır. Hakimlər gələcəklər Bakıya, həkimlər gələcəklər Bakıya və eyni zamanda boksçular, bayaq dediyim kimi, müxtəlif ölkələrdən olan federasiyaların rəsmiləri gələcək Bakıya. Dəstək üçün azərbaycanlılar gələcək. Açıqlama olsun, çünki bu ənənəvi baş verən bir konvensiya. Bu dünyanın müxtəlif ölkələrində bu vaxta qədər baş verib. Yəni tədbir daxilində baş verən proseslər. İndi onu deyim sizə. Ümumiyyətlə, mən qeyd edim ki, WBC 1963-cü ildə 11 Milli Boks Federasiyası tərəfindən yaranan bir qurumdur. Və bugün həmin o qurumun 164 üzv ölkəsi var və bundan öncə bu qurum dünyanın müxtəlif ölkələrində bu konvensiyalarını, bu kongreslərini də belə demək olarsa keçiriblər. Qafqaz regionunda bu ilk dəfədir ki, məhz Azərbaycanda gerçəkləşir. Mənə yaxşı ki, onların 164 ölkədən olan nümayəndələr də gələcəklər. Bəli, 164 ölkədən gələcəklər, bəli, 164 üzv ölkədən bizə nümayəndə gəlir və mən deyim sizə, hətta əvvəldə bizdə bir 400 nəfər nəzərdə tutulmuşdu, amma son bir neçə gündə görürük ki, gələn rəsmilərin, qonaqların, idmançıların sayı artır və artıq 500-ü ötüb. Bu rəqəm, bu göstərici və bu 4 gün ərzində nələr olacaq? Bu 4 gün ərzində müxtəlif toplantılar olacaq. Məsələn, ilk birinci gün İcraiyyə Komitəsinin və Reyting Komitəsinin qapalı bir iclası keçiriləcək. Çünki bilirsiniz, peşəkar boksda elə nüanslar var ki, bəzən məsələn, hakimlərin özləri hansısa bir məqamda hal verməkdə çətinlik çəkirlər. Çünki elə məqam olur ki, gözdən yayınır, hakimdə problem yaranır və yaxud da idmançıda narazılıq yaranır.
mütləq şəkildə yenidən o qaydalara baxılacaq, bəzi qaydalara yenidən baxılacaq. Ki, hər şey tam şəffaf, ədalətli şəffaf olmalıdır. Hətta belə nəzərdə tutulub ki, hakimlər üçün video materiallar da nümayiş olunacaq ki, hansı proseslərdə, məsələn, hakimlər üçün müəyyən çətinliklər yaranır, hansı proseslərə yenidən baxılmalıdır, hansı qaydalara əlavələr olunmalıdır və yaxud da qaydalarda dəyişikliklər olunmalıdır. Bununla yanaşı, eyni zamanda həkimlərin mütləq şəkildə seminarları keçiriləcək, çünki WBC-nin qarşısına qoyduğu əsas məqsədlərdən biri ondan ibarətdir ki, peşəkar boks bildiyiniz kimi 12 raunddan ibarətdir. Yeri gəlmişkən WBC də məsələn 15 raundu 12 raunda indirə bildi. Çünki vaxtilə 15 raunduydu. Və bu 12 raundda təbii ki, idmançının çox rahat şəkildə zədə alma problemi yəni yaşana bilər, bundan heç kim sığortalanmayıb və idmançının təhlükəsizlik şəklində, təhlükəsizlik baxımından müdafiəsi bax, mütləq şəkildə həkimlər tərəfindən bəli, müzakirə olunacaq. Reyting cədvəlinə bir daha baxılacaq, çünki 17 çəki dərəcəsində... Əslində, ən maraqlı proses bax budur. 17 çəki dərəcəsində 40 idmançının yenidən reytinqına baxılacaq və WBC-nin yeni, belə demək olarsa, idmançılarının adları müəyyən olunacaq. Bununla yanaşı, belə qərara gəlindi ki, bu onların WBC-nin və ümumiyyətlə Bakıya təşrif buyuran boksçuların özünün istəyi oldu ki, kimsəsiz uşaq evinə getsinlər. Xeyriyə məqsədi. Bəli, xeyriyə məqsədi ilə və o uşaqlarla da görüşsünlər. İndi onun gününü də müəyyən edirik. Çünki onların arasında da azərkeşlik edən. Təbii bu boksu sevənlər var. Ümumiyyətlə bizim boksçular elə mən onu da qeyd edim, biraz haşiyədən kənar çıxım. O dünya çempionatından sonra boksçularımız bizim Gənclər və İdman Nazirliyindəki mətbuat konfransında iştirak edərkən elə təsadüfən onlarla söhbət edirdim və mən deyəndə ki, bilirsiniz də, bilirsən axı bu Bakıda eşitdik ki, nəsə boksla bağlı böyük bir tədbir var. Deyirəm bəli kimlər gəlir? Deyirəm ki, bəs Golovkin gəlir. Ah, deyirəm Evander Holyfield gəlir. O, nə danışırsınız? Biz də yəni, gələcəyik. Əfsanəni reallığa yəni, çevirəcəkdir. Onlar üçün doğrudan da, çünki gənclərin bir çoxu, boksa gələn gənclərin bir çoxu məhz onlara baxır, onlardan öyrənir, onlardan götürürlər. Müəyyən o vuruşlar var, müəyyən taktikalar var. Yəni, bunların hamısının təbii ki, Bakıya gəlməsi, bəlkə də boksdan kənar bir insan üçün bu adi hal görünə bilər, amma bu boksun içində olan, boksla məşğul olan, boksa bax o qəhrəmanlarına baxıb gələn insanlar üçün bu doğrudan da bir əfsanədir. Amma bəlkə də biz əminliklə edə bilərik ki, Dünya Boks Şurasının 55-ci konvensiyası əgər bizdə gerçəkləşəcəksə, bu idman növünə maraq daha da artacaq. Mütləq, bilirsiniz, ümumiyyətlə, adi bir yarışdan idmançı qaydanda, yüksək nəticə ilə qaydanda, siz həmişə bir mənə fikir vermişsiniz, son dönəmlərdə bu daha da artıb, hava limanında çoxlu uşaqlar görmək olur. Çoxlu uşaqlar görmək olur, yeni yetmələr görmək olur ki, həmin o idmançının şəkli əlində, gül dəstəsi ilə, bilirsiniz, bu baxır və bu qürur hissi duyur da, istəsən də istəməsən də düşünürsən ki, mən də gedəcəm, mən də Azərbaycanı bu cür təmsil edəcəm, məni də xalq tanıyacaq, məni də insanlar sevəcək, mən də bir qəhrəman olacam. Çünki o özlüyündə bir qəhrəmandır, doğrudan da qəhrəmandır. Çünki Azərbaycanın himnini səsləndirir, Azərbaycanın bayrağını yüksəldir. Ən azından bayrağa sevgini artırır, bax, bu cür mütləq, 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 bilirsiniz, azərkeşləri görəndə, adilə bizim son Qarabağ oyununda, o azərkeşləri görəndə, azərkeşlərin son ana qədər qalibiyyətindən, məğlubiyyətindən nasılı olmayaraq komandasını, idmançısını dəstəklədiyini görəndə, bax, birlik budur, birlik budur, bərabər. Bütün bunların fonunda yenə də 164 ölkədən 500-dən artıq qonaq gəlir. Bax, bu nümayəndələrin yenidən Azərbaycana təşrif buyurması. Bəziləri ilk dəfə təşrif buyurur. Elələri var, bəli, ilk dəfə də gəlir. Artıq təsirat yaradacaq yenə də. Təsirat yaradacaq. Birincisi, məsələn, mən tam səmimi deyim sizə, bizim artıq onlarla danışığımız əsnasında, çünki əsas ofis Meksikada yerləşir və biz Moskvadakı ofislər vasitəsilə, indi Meksika ilə birbaşa bəzən saat fərqinə görə işi qura bilmirdik. Ona görə Moskva vasitəsilə, bizim Moskvadakı onların nümayəndəliyi əsasən işləyirdik. Məsələn, özləri deyir ki, yəni bu mübaliğədən kənar olsun ki, biz bundan öncə də bir çox ölkələrdə bunu keçirtmişik, amma Azərbaycandan olan o məsuliyyət, Azərbaycanın bu tədbirə göstərdiyi diqqət və Azərbaycanın bu tədbirə yanaşması tam fərqlidir. Çünki deyir, hər bir detal siz tərəfindən son, demək, o nöqtəsi qoyulmayana qədər heç bir sual açıq şəkildə qalmır. İstər media sahəsi olsun, istər
istər protokol sahəsi olsun, istər viza olsun, istər onların yerləşdirilməsi olsun. Çünki hər bir qonaq Azərbaycana gəlir, Azərbaycanın adına gəlir və Azərbaycanla bağlı təəssüratlarla da bu ölkədən ayrılıb gedir. Deməli, 55-ci konvensiya təkcə rəqəmlərlə deyil, eyni zamanda hansı məkanda keçirilməsi ilə, yüksək səviyyədə gerçəkləşməsi ilə də yadda qalacaq. Nəticələri ilə də yadda qalacaq. Çünki Mariusa Süleymanın hesabat bir çıxışı nəzərdə tutulub orada və sonda təbii ki, boksda görüləcək işlərlə bağlı yeniliklər olacaq peşəkar boksda və mən çox sevinirəm ki, ən azından Azərbaycanda da peşəkar boksun inkişafına bu çox böyük təkan olacaq. Çünki biz bu tədbirə hazırlaşarkən mütləq şəkildə Azərbaycanlı boksçuların da bu tədbirdə iştirakını nəzərdən keçirdik və onlar da dəvət olunublar və baxdıq ki, doğrudan da bir maraq yarandı bizim peşəkar boksçuların. Aramızda maraq yarandı, özləri maraqlanmağa başladı. Ənənə var, ancaq başladı. Sadəcə bir qədər yeni bir qədər, nəfəs lazımdır. Bir qədər yeni nəfəs lazım idi və mən düşünürəm ki, çox maraqlı olacaq. Ən azından o ölkəmizə təşrif buyuran boksçular, onlarla gələn media nümayəndələri və bu yadda qalan. Əslində, Səmaya, kiçik bir hadisə deyil. Çünki biz əgər boks tarixinə fikir versək, bir qədər agresiv idman növü olsa da ancaq yüksək gəlirli bir idman sahəsi sayılır. Təbii. Formula 1 yarışları nə qədər mötəbərdirsə, boks yarışları da bir çox qitələrdə. Həmən bu idmançılar, hər biri ümumiyyətlə boks həvəskar və peşəkardır da, yəni hissələrə bölünsə, həvəskar bu dünya çempionatlarına gedir, olimpiya oyunlarına gedir və artıq karyerası bitəndən sonra keçir peşəkar boksa və kifayət qədər böyük gəlirlər qazanırlar onlar bundan, artıq onların kifayət qədər titulları olur, nüfuzları olur və hətta mən dünənlərim elə bizim sabah mətbuat konferansında da iştirak edəcək boksçumuz olan Fərhad Acalovla danışırdım. Və deyirəm ki, Fərhad müəllim, nə qədər gəlirlər olur, deyir, yaxşı kifayət qədər, deyir, onlar peşəkar boksa keçəndən sonra həyatlarında çox böyük gəlirlər olur, dəyişikliklər olur. Bu bir növ biznesdən başlayır da məşğul olmağa. Və bilirsiniz, aslı deyil, həvəskarsan, peşəkarsan, əsas odur işinin peşəkarı olasan və mən çox sevinirəm ki, bazar ertəsindən etibarən bu baş tutacaq kongres, boks Azərbaycanın ki, bu boks sahəsində, boks idman növündə çox böyük inkişaf gedir hal-hazırda, yeniliklər olur. Bu da doğrudan da boksumuza çox böyük bir töhvə verəcək kongres olacaq, boksun inkişafına yeni mərhələ gətirir. Bəli, yeni bir mərhələ gətirəcək. Biz əminliklə deyə bilərik ki, qanatma söhbətdaşlığımız mövzu, əgər bizim tamaşaçılarımızı maraqlandıracaqsa, sonrakı mərhələdə onlar ən azından Azərbaycan televiziyası olur ki, mədəniyyət kanalını biz təqdim edirik. Artıq geniş şəkildə yayımlanır. Çünki o qədər çox sayılı tədbirlər olur. Elə İdman Azərbaycan telekanalında da bu görüntüləri, bu gerçəkləşəcək İdman bayramını təqdim edəcək. Təşəkkür edirik. Bilirik, qrafikiniz çox gərgindir. Sizə bu 4 gündə həm səbir dilirik, həm də böyük uğurlar, arzular. Mən sizə təşəkkür edirəm. Və sözsüz ki, idman hadisəsi cənab prezidentin adlandırdığı kimi artıq ictimai bir amilə çevrilib. İdmanda peşəkarlıqla məşğul olmaq nüfuzlu bir statusa çevrilib. Odur ki, idman təkcə bizim ənənəyə çevrilən bir sahəmiz deyil, o bizim gələcəyimizin, gəncliyimizin gələcəyidir, cəmiyyətimizin gələcəyidir və ən əsası isə Azərbaycan həqiqətlərini dünya ictimaiyyətinə çatdırmaq üçün bir böyük bir fürsətdir. Elədir. Bugün biz təkcə neft ölkəsi kimi deyil, eyni zamanda idman diyarı kimi də tanınırıq və əslində bu haqqında söhbət açdığımız mövzu, gerçəkləşən tədbirlər təkcə bugünü deyil, elə xoşbəxt, yaxın və uzaq gələcək hesablanmış adımlardır ki, bu haqda fərəh hissilə söhbət açdıq. Qonağımıza təşəkkürümüzü bildirik, amma artıq verilişimizin 3-cü saatindəyik. Elə saatin sonuna qədər biz sizinləyik.